bizimle aramızda ya. İstiyorum ki bir şehit mekan atası Gerbi'ye gelir. Gerbi'de yaşayan kardeşlerimizin yanına gelir. İstiyorum ki mübariz kardeşimiz başka ülkede olan soydaşlarımıza bizim sesimizi çatırsın. Bizim fikrimizi çatırsın. Ben özüm Almanya'da büyük bir şirketin sahibiyim. İNTK bir hanım sahibi. Benim oğlum yaşayan vaxtında şimdi ona bu günlerden bu işleri gördüm. Ama bu günlerden ben geldim Azerbaycan'a. Şirketimi dondurdum. Samir dünyasını değişenden sonra tam başka ülkeye getirdim. Ben gördüm ki elimizin gücüyle ve öz yeteneğimizinle, təbiyyətimizin bu güzelliğinden istifadə edip Azerbaycan'ı cennete döndürmeyi tez olur. Biz gülleri buduyarken, güllerin o atılan budaklarını torpağa sancırıq, o şitil olur, gül olur. Ben dəhşətə gəldim, Almanya'da bu işler, Rusya'da bu işler olur. Hansa parniklərdə kök atmış güllər əkilsin, ama burada budanan ağacların budaklarını yerə çatdı. O günkü gün bir şehid ailəsinin yanına getdik ziyaretə, anası şehid olub. O, ondan sonra onu ziyaret edəndə orada ağac əkilmişdi. Sizinle bir yerde çıkmış ağacı. Demek ki ata götürüp ağacı üstünü kesmişsiniz siz. Üstünü kesip o budak olan yer kesip onu da atmayıp götürüp dibine bastırıp. Vaxtımı gördüm ki o da çıxıb köklənib. Yani ağacın budağı, mesela ben inanmazdım da o budağı da bastırıp kökündə 4 tane ağac çıxıb. Yani o ağacı çıxardı başka yerine çıkmış. Bunu niye görə bilirəm? Biz heç bir ölkənin puluna ihtiyacımız yoktu. Ben başka ülkenin pulunu buraya getirdiğinde bu kadar iş görebilmemiştik. Biz öz təbiyyətimizin servetini, öz təbiyyətimizin bu iqlimimizin değerinden istifadə edib. O biz attığımız çöplerden bile Azerbaycan şehitlerimizin dört bir tarafını bağlaya bilərik. Azerbaycan Respublikasını cennete döndürə bilərik. Ama Rus İmperiyası bizim neftimizi yerinin altından çıxardı. O əkin torpaqlarımızı neftin atıqlarına doldurub valutalara döndürmüştü. Bize olan xeyri. Ve neftimizden istifadə edib faşizmle qalib gelmişti. Faşizmi Hitler'e qalib gelmişti. Ki insanlık ayıbına qalib gelmişti. Ve 15 Respublikanın birleşib başta Azerbaycan'ın Bakı neftine Hitler'i məhbub etmişti. Bugün çok ülkelerde yaşayan insanlar ki var ki pulları var, imkanları var. Olan her birine xahiş edirəm. Ki sadece tamaşa eləsinler, heç eləməsinler. Tamaşa eləsinler ki, görsünler ki, elimiz, kasıb elimiz 41-45 abidələrini, her bir kənddə olan abidələrin, kənddə yaşayan şərəfli insanlarımız o abidələrin böyründə də Hitler faşistlərinin böyrün qırdığı kardeşlerimizin adlarının böyründə də 200 ildə, 2 əsrdir Azərbaycan xalqımızı qıran erməni faşistlərinin qətl etdiyi şehitlerimizin xatirələrini, abidələrini birləşdirəcək. Biz bu işleri sadece başladık ve bu işleri yüksek seviyede sürətlə ilerleyir. Bizim başka ülkeden kazanılıp bura getirilen pula ihtiyacımız yoktur. Dövlətimiz sağ olsun, xalqımız sağ olsun, belə külü sevən şehit analarımız sağ olsun, şehit atalarımız sağ olsun ki, evlatları canını sifər etdi xalqımıza görə. Biz başka ülkelerden sadece tamaşa ettik. Ben de öz ailemi götürüp başka ülkeye gidebilirdim. Ama illerle gelip muharibə şəraitində olan ülkede ailemi, babamı götürüp kafir dediğimiz devletlere babalarımız, atalarımızın pambıq yığıb verip kalaşnikovları düzeltirip evlatlarımızı şehit edecek qullarlıq devrindən çıxdığımıza göre fürsətdən istifadə edib müstəqil Azərbaycanımızın gücündən istifadə edərək şəhidlərimizin, qəhrəmanlarımızın abidələrini hər bir kənddə ucaldaq ki təkrar yenə parlamentimizin içinə bir rus, bir erməni yerləşdirib 20 yanvar şəhidlərimizin üstünə 20 yanvarda olan şəhidlərimizin Vazgenin, Sarkisyanın heykəlin qoymasın. Necə ki Kirov heykəlini öz pulumuzla, öz əlimizle şehitler xiyabanın üstüne koymuşlar ve oranın da adını koymuşlar Gənclər Parkı. Ve biz öz şehidimizin məzarlarının üstünde gençlik edirdik, əylənirdik ve orada da polisler gençlik etmeyi
en pis derecesinde fırsat yaradırdılar ve biz öz ölümümüzün üstünde gençleşirdik. O günleri yaşamamak için bütün regionlarda, bütün rayonların, bütün kentlerinde, kasabalarında şehitlerimizin anaları, öz evlatlarının abidelerini uzatmak için devletimiz şehit ailelerimize yeteri kadar şehitler adına nevazip verir. Sadece analarımızın yaşaması için biz onlara evlatlık eləməliyik ve bugünler benim balamın ad gününde 11 mayda istəyirəm ki herkese xahiş edim, elan etmeyeyim. Mən edəcəm, ne edəcəm? Bugünkü gündə şehit analarının sadece kapılarına eğlenmek için uşaqları götürəcəm. Başta öz evlatlarımı. Her bayramda, her mövsümdə əkdiyimiz ağacların meyvelerini getirip şəhərdə yaşayan ana bacılarımızın qışa azuqəsini artırmış olsaq, qonaqpərvərliyimizi devam etmiş olacaq. Heç bir ölkədə yaşayan insanlar deməsinlər ki, Azərbaycanın dollara, euroya, rus puluna ihtiyacı var. Heç bir düşünməz var. Azərbaycanın şərəfli evlatlarına ihtiyacı var. İradlı evlatlarına ihtiyacı var. Harada olursa olsunlar, Azərbaycanı unutmasınlar. Yeter ki gəlib analarına sahib çıxsınlar. Biz şəhid olmamışdan qabaq siper olduq Azərbaycanımızın, devletimizin bayrağının dağlanması için. Biz Rus İmperiyasına kömək olduq. Biz Avropaya getdik, orada da Avropaya da kömək olduq. Hər ölkəyə kömək olduq. Amma biz Azərbaycan xalqı kimi xalq heç arada görmədik. Qonaqpərvər xalq heç arada görmədik. 6 pasportda olurdum. Mən Azərbaycan oğlu kimi heç arada oğlu görmədim. Məkanın atası, mübariz qardaşımız indi samolyota minib gedəcək Rusiya. Bizim Rusiyada olan qardaşlarımıza çatdırın ki, nə Rusun pulu lazımdır bizə, nə Avropa pulu lazımdır bizə, nə Amerikan dolları lazımdır bizə. Bizə onlar lazımdır. Onlar şərifli babalarımız. Parlamentdə olan Rusa yanlı məmurlarımızdan küsüb gediblərsə, qanunlarımız işləmirsə, burada gəlsinlər özümüz işləyək. Mən Azərbaycana qayıtmağımda qürur duyuram. Oğlumun getməyindən istifadə edib, oğlumun yerinə çalışıram. Və Azərbaycanda nə qədər gözəl həyat olduğunu görürəm. Sağlamam, sağlam qidalanıram. İskustunlu mallar, donuz ətləri yemirəm. Bugünləri xalqıma xidmət edirəm. Ona görə də başqa ölkədə yaşayan soydaşlarımıza çatdırın ki, biz Azərbaycanda torpağımızdan, bayrağımızdan küsməmişik. Biz Azərbaycanda hansısa məmurdan küsmüşüksə, bugünlər məmurlarımız yavaş-yavaş içəridə çürümək üçün sıraya dayanırlar. Allah onları içəridə çürütsün. Dövlət başçımız da, bundan sonra da gələn rəhbərliklərimiz də onların içəridə çürüməyini televiziyalarda göstərsinlər. İnşallah. Tezliklə xalqımız, millətimiz, bu ölkədən küsən millətimiz, ölkədən, devlətdən, torpaqdan, anadan yox, məmurdan küsüb getdiklərini dərk eləsinlər. Girəyə qarşısınlar, xalqına, millətinə xidmət eləsinlər. Öz gəncliklərini başqa ölkədə xidmət edib, ölməyə bura gəlməsinlər. Protest edək, gəzməyə gəlib ölkə, ölməyə vətən yaxşı. Yox, gəzməyə də vətən yaxşı, düşməni öldürməyə də vətən yaxşı, yaşamağa da vətən yaxşı, yaşatmağa da vətən yaxşı. Gəlmək istəyən bütün ölkələrdəki qonaqlarımız gəlsinlər, burada da qonaqpərvərliyə də vətən yaxşı. Burada hər şey var, pulla almağa ehtiyac yoxdur. Əkib edəcək. Qardaşım, yolun açıq olsun. Bizim səsimizi orada çatdırın. Qoy onlar gəlsinlər bura. Mən başqa ölkədə qəribliyi də yaşayan insan 20 ilini başqa ölkədə kesmişəm. Və mən burada gəlməyimə peşman deyiləm. Mən Avropada bütün işlərini dondurmağa qürur duyuram. Və gözümü yubub bütün malıma mülkümə imtina edib vətənimə xidmət eləməkdə özümü şərəf borcluyuram. İndi mübariz qardaşım, sən də öz sözlərini de, yolun açıq olsun. Yaşlarında şəhid ailələrinə öz köməkliyini, işini heç olmasa nətər deyim, dəstəyini deyim mi, öz elə
qəlbində gələn nətərdir bu hissləri, şəhid ailəsinə lazım dörd kök kömək, onu elə gəlif, yad eləmək, həqiqətən and olsun Allaha, adi xırda işlər, xırda işlər. Elə bir, nətər deyim, təskinlik verir deyilmi, elə bir azadlıq verir deyilmi, nə kimi dəyərəm o, ancaq yaşayıb görmək istəyir. Onu kim, yəni, evlat itirmək çox böyük dərddir. Həqiqətən çox böyük dərddir. Onu ya atlıya bənzəmir, ya anaya bənzəmir, ya nətər deyim, dərdaşa bacıya bənzəmir, heç bir şey bənzəmir. Evlat itirməyi ancaq onu yaşayan insanlar bilir. Onu yaşamayan insanlar heç cür bilməz. O da qaldı şəhidlərə. Əlbəttə ki, o nədən ötərimdir? Oğlumun ötərimdir ki, zəfər budur. Bizim de evlatlarımızın hamısına bu borç düşüktür. Onlar da öz əməlləriyle, öz beyrətləriyle, qəhrəmanlıqlarıyla bunu göstərdilər. Yəni, xalqımıza, bütün millətimizə. Yenə də qardaş, mən bütün şəhid ailələri tərəfindən bir şəhid atası kimi Samir qardaşımıza çox artıq dərəcədə, yüksək dərəcədə ona rəhmət diləyirəm. Allah onun ruhun şəhidlərin yanında eləsin. Allah onun ruhun Həzrəti Əlinin, Həzrəti Hüseyinin dərgahında eləsin, qardaş. Bəli, çox söz demək olar, and olsun Allah, burası bağışlayayım mənə biraz. Şəhid atası, sizinlə burada tanış oldum, sizinlə də şəhidlərimiz çoxdur. Allah hər bir şəhidimizə rəhmət eləsin. Mən bu ilman, oğlumun evində, insanın ad günüdür. Ürək ağrısıyla gəlmişəm, mən inansam qabaq sevinə gəlirdim. İndi qapıdan girəndə sanırı görməyəndə pis olurum. Allah ona qəni-qəni rəhmət eləsin, bunu nənə deyirdi. Yəni, çox ağırdı, düzdür, elmin Allah səbir versin, düzdür, özünü bir yüzə vermir. Allah səbir versin, bala dağı ağır dağdır. Sami çox gözəl bala idi, çox yaxşı uşaq idi, qəhrəman idi, nə bilim. Bu ərə şəhidlərimizlə təngəkdir, ona görə ki, o şəhid anılarını ki, o qədər sevindirirdi, şəhid anılarını o qədər maraqlanırdı, hörmət edirdi, o qədər şəhidlərimizin yanındadır. Onun bir daha ramqası da mənim oğlumla bərabər qoymuşum evində, ödünü çədi mənim yanımda olacaq, Allah ona rəhmət edəsin. Burada da gəldim, mən kelimənin evinə gələndə düzdür, indi hamı-hamını tanımır. Mən istəyirəm bütün şəhid anılarını, atalarını tanıyım, uzaqdan indi hamı tanımaq olmur. Gəlib həmişə hər dəfə gələndə haradasa bir 5-10, bura bütün şəhid anaları, atalarını, evidir və ilmanı evidir. Orada gələndə tanıyıram, bugün də bu qardaşımı tanıdım. Allah balıma da rəhmət eləsin şəhidimizə, yolu açıq eləsin, sağ salamat gedib gələsən. Allah qardaşıma da can sağlıq versin balama, hər birinizə Allah qorusun. Sağ olun. Heç kəsə Allahım ağır acı verməsi, ilman da xeyirli ömür görsün, o ki balasını gözü dolu görsün. Sən də sağ salamat gedib qardaşım üstünə dönəsən, balaların üstünə Allah bir də heç kəsə bala dağı göstərməsin, əziz dağı göstərməsin. Görmək kimi nə deyə bilərim, Allah həmini qorusun. Və Ağcabədi, Ağdam, Tərtər, Yardımlı, Lənkəran, Masallı, Cəllabat, Göytəpə və bir çox yerlərdən şəhid anaları, ataları var idi ki, gəlmək istəyədilər burada iştirak eləmək, amma pandemiya ilə əlaqədar yəni, gəlmədilər ki, elə onları mübariz ata hamısını əvəz elədi, burada təmsil elədi. Mən əvəz elədim, bəli, mən həqiqətən ana. Mən sizə Allah nəsib edib belə bir oğulma, yəni sağ vaxtı tanış olmuşsunuz. Amma mən onun gördüyü millət üçün hərəkətləri, gördüyü işləri analar üçün, atalar üçün sonra işitmişəm. Mən həməşə neçə dəfələrlə demişəm ki, Allah maksimət eləmək ki, belə bir oğlu, belə bir oğlan nətər deyib, sağ vaxtında tanış olmaq lazımdır.
İndi yine de ben onun gördüğü bütün işlerle, hareketlerle fəhr edirəm. Ben İlman kardeşimize deyirəm ki, elə bir oğul heç vaxt ölməyəcək. Nə hər bizim şəhidlər, yaşayır o oğulda onların... Kardeşim, belə oğlun hələ də oğlu olmalıdır da. Belə oğlun bir yaxud dedim ki, mən heç insan tanıyıram, vallahi billah, nə hər deyim, mən öz kardeşine, öz anasına, atasına qıymadığı, qıymır. Onları İlman olar için eləyir. Belə oğlun hələ də oğlu olmalıdır. Ana, mən... Evladımın 7'sine geldim. Çabuk Bahtiyar'ın 17'sine geldim. Ben ondan sonra Elman kardeşimle şair Bahtiyar'ın tanış olmuşam. Ben hakikaten onun hepsini görmüşam. Şimdi Elman'ın kabahlarımın ben düzdür. Maraqlanardım, kim olduğumu bilmezdim. Ama düzü bilmem Elman kimdi, şair kimdi, yani bunların hepsini görürüm. Hakikaten de ben Elman kardeşim sözüne əlavə olarak deyirəm. Mən həqiqətən də and olsun Allah'a bir məsəl var. Deyir ki, bir oğul itirib milyon oğullar. Mən onu hiss edib, onu yaşayıb, onu görmüşəm. Deyirəm ki, həqiqətən büyük ki, gündə milyon qardaşlar, milyon dostlar. Yəni, gənə də deyirəm ki, mən öz evladımla da fəhr edirəm. Yəni, doğru yolda gedib, elə də ki, bizim bütün evlatlar, bizim Azərbaycan milleti, hamısı güzellik edelim. Yine bir prezidentimizle fəhr edilir, bütün hamısıyla yine bu qələmənizdə yaşattığına görə, bəli 200 illik, nəsər deyim, əsr altında qalan devleti, benim gözəl devleti, benim gözəl devletimizi şərəfsizlər məhv edib qoymuşlar. Gör, nə qədər insanlarımızı, nə qədər oğlanlarımızı məhv edib deyin ki, Allah yaxşıları qorusun. Amin inşallah. Allah yalnız olanları qorusun. Bizə nə bilim birək dirək verən, nə bilim bizi... Yaxşı, mən bağışlayayım. Çox danışmaq olur, valla. Mən bağışlayayım. Taksi gözləyirəm, sağ ol. Mən sizinlə tanış olduğuma da valla çox sağ ol. Allah razı olsun, mən də tanış olmaqla çox sağ ol. İlman məni, ne gözəl-gözəl buralarına hər bir kəsə... Sağ olun, baş. Tanış edin, valla ki, yolunuz açıq olsun. Sağ ol. Gəlin, mən də gəlləm yalnız. Mübariz atanı havalimanına yola salırıq. Sizlərə də çox sağ ol deyirik, Mətanət xanım. Çəkilişdə də görə təşəkkür edirik.